COP29-da sayılı günlər qalıb. Demək olar bütün müəssisələrdə işlər yekunlaşmaq üzrədir. Belə ki, beynəlxalq tədbir keçirildiyi müddətdə universitetlərdə tədris prosesi onlayn qaydada aparılacaq. Bəs ali təhsil ocaqları distant təhsilə hazırdırlarmı? Hazırda Yünəkdə 200 hibrid auditoriya var və bu auditoriyalardan onlayn və hibrid formada dərslərin aparılması mümkündür. 3000-dən artıq video dərslər hazırlanıb, 1000-dən artıq audio formatda dərsliklər hazırlanır və tələbələrin elektron kabinetlərinə yerləşdirilir. Tələbələr dərslərə qoşulduğu anda elektron jurnalda artıq olan qeydiyyatı aparılır. Müəllimlərin əlavə tələbələrin dərsdə olub olmasını yoxlamağa ehtiyac qalmır. Ümumiyyətlə, pandemiya dövründə biz dərsi adi qaydada necə keçirdiksə, Teams platforması üzərində həmin qaydada da davam etdik. Və bizim professor müəllim heyəti artıq onlayn tədrisi aparmaq səriştəsində tam yiyələnib və heç bir çətinliklə çəkmirlər. Bakalavriyyat və magistratura səviyyəsində 19500-ə yaxın təhsil alandı, müəllimlərimizin sayı isə 760 nəfərdir. Hazırlıq işləri gedir, hazırlığın səviyyəsinə monitoringi də yerinə yetirmişik, tələbələrimiz də hazırdılar. Biz Amerika Birləşmiş Ştatlarının məhsulu olan Blackboard proqramı üzərindən bu 2 həftədə dərslərimizi təşkil edəcəyik. Bu sistem xüsusilə yalnız təhsil üçün nəzərdə tutulmuş bir mükəmməl proqramdır. Yəni həm tapşırıqları vermək imkanı, tapşırıqların yerinə yetirilməsinə nəzarət, qiymətləndirmə sistemi, istənilən məlumatı təhsil alanlara çatdırmaq imkanları bu proqramda həddən artıq yüksək səviyyədədir. Hazırda ölkənin 51 ali təhsil müəssisəsində 187 min tələbə təhsil alır. Universitetlər üçün onlayn təhsilə keçid COP29-un çağırışlarına cavab vermək baxımından mühüm addımdır. Bu keçidin tam uğurlu olması üçün ciddi hazırlıq tələb olunur. Təhsil müəssisələrinin həm ekoloji məsuliyyətlərini yerinə yetirmələri, həm də tələbələrə keyfiyyətli və səmərəli təhsil vermələri əsas məqsəd olaraq qalır.